Salam hörmətli izləyicilərimiz. Yeni Ramanda tam mərkəzdə 316 saylı məktəbə yaxın Araz supermarketin yaxınlığında yerləşən 6 sot torpaq sahəsinin içində inşa edilmiş villa tipli həyət evi sizə təqdim edirəm. Həyəti genişdir, evin arxasında da həyəti var. Səliqəli ağaclar əkilib, şam ağacları. Baxın. Evin ikinci girişidir. Bura terrasdır. Baxın. Ora əl damıdır və sanitar qovşağıdır. Evin əsas girişi burdandır. Darvaza olan tərəfdən daxil olaq evə. Girəcəkdə geniş koridor. Bura qonaq otağıdır. Sənəd paket kupçadır. Yəni həm evin, həm torpağın kupçası var. Burası mətbəxdir. Bura geniş sanitar qovşağıdır. Hamam bir yerdə. Yataq otağıdır. Kombi xəttləri çəkilib. Bura növbəti yataq otağıdır. Yuxarı mərtəbə 5 otaqdan ibarətdir. Bura isə bu həmin ikinci çıxışdır, girişdir. Bura balkondur. Baxın. İkinci mərtəbənin balkonudur. Bura geniş bir otaqdır. Orada ikinci balkona çıxışdır. Bura yataq otaqlardır hamısı. Bura detski otaqdır. Burada növbəti bir otaqdır. Ev tam mərkəzdədir. Yola dayanacağa çox yaxındır. İdeal bir yerdədir. Sənəd paket kupçadır. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.